Tür Çe Fatmanın nağılı. Biri vardı, biri yoxdu. Allahın bəndəsi çox uydu, bir kişi ilə bir arvad vardı. Günlərin birində iş belə gətirdi ki, bu kişi ilə arvadı azarlayıb bölüdü. Həmin arvaddan Fatma adında yetim bir qızı, bir də oğlu qaldı. Kişi gördü ki, uşaqlara baxa bilməyəcək, odur ki, ayrı bir arvad aldı. Kişinin bu arvaddan da bir qızı oldu, amma bu yaman kifr qızı idi. Bu arvad gələn gündən yetim Fatmanı gözü götürmədi. Öz qızının da adını Fatma qoydu. Amma bu qızla onun yerlə göy kədər fərqi vardı. Yetim Fatma gözəl göyçək bir qız, çirkin Fatma isə qara keçəli idi. Analıq yetim Fatmanın oğlana gün verib işıq vermirdi. Onları gah suya, gah oduna göndərirdi. Evdə qarabaş kimi işlədirdi. Günlərin birində arvad iki ayağını bir başmağa diriyib ərinə dedi: "Kişi, əgər bu uşaqları aparıb azdırmasan, səninlə yaşamayacam. Mənim bu uşaqlardan zəhləm gedir. Onlara daha baxa bilmirəm." Kişi nə qədər yalvar, yapış elədi ki, "Ay arvad, insafın olsun. Mən bu tifilləri hara azdırım? Yazıqla gedərlər məişədə qurdquş yeyər." Arvadın isə tərsi tutmuşdu. Elə təkrarlayıb durdu ki, əgər azdırmasan gününü qarə eləyəcəm. Kişi çox götürqu ilədi, gördü ki, ayrı əlacı yoxdur. Fatmayla oğlunu götürüb getdi məişə. Uşaqlarını aldadıb dedi: "Balalarım, siz moroq, çiylək yığa-yığa gedin dərənin dibinə, mən də bu tərəfdən bir az odun qırım, axşamüstü gəlib sizdə götürərəm gedərik." Uşaqlar atalarının sözünə inandılar. Moroq, çiylək yığa-yığa lapmeşənin sıx yerinə çatdılar. Sizə kimdən deyim ki, kişi də Kişi uşaqları aldadı, bu tərəfdən ağlı-ağlaya kür peşman qayıtdı evə. Axşam oldu, qaranlıq düşdü, meşədə göz-gözü görmürdü. Ayı, canavar, pələng Çir meşe bir nərlik gürültü inilti salmışdılar ki, Vəhəmədin adamı bağır çatlıyırdı. Uşaqlar ha gözlədilər, dədələri gəlib çıxmadı. Axırda əl açsız qalıb bir ağacın başına çıxıb orada gecələdilər. Səhər tezdən durub başladılar bir cığından getməyə. Az getdilər, üç getdilər, dərə təpə düz getdilər, gəlib bir bulağın başına çatdılar. Fatmanın qardaşı yaman susamışdı. Özünü tez verdi bulağın başına, istədi sudan doyunc içə. Fatma qoymaq istəmədi. Elə bir ürəyinə danmışdı ki, suda bir şey var. Fatma ona qədər elədi ki, qardaşı sudan içməsin olmadı. Oğlan ağzını bulağın gözünə diriyib sudan doyunc içdi. O saat dönüb oldu qara bir inək. Fatma üz gözünü cırıb başladı ağlamağa ki, ay qardaş sənə demədim içmə. İndi mən nə edim? Başımı haranın daşına töküm? Qardaşı dedi. Bacı daha işişdən keçib. Mənimki də beləy imiş. Gəl gedək. Amma bu sirri nə vaxta bir adama deyəsən ha? Fatma inəyi də qabağına salıb ayaq ləpirlərləyin o qədər getdi ki, meşədən çıxdı. Bir dağın başına çıxıb gördü ki, evləri uzaqdan görünür. Düz gəldi evlərinə. Arvad gördü ki, qız gəldi, amma yanında da bir qara inək. Əvvəlcə üzgözlü turşutdu, qaşqabağını tökdü, istədi qızı qovsun, sonra fikirləşdi ki, oğlan yoxdur, yəqin ölü bitib meşədə qalıb. Qız da ki, bir yaxşı inəy ilə gəlib. İnəyə sağıb südündən içərik. Bir azdan sonra qızı yenə azdırarıq, o da itib cəhənnəmə vasil olar. Kişi də qızını görüb bir tərəfə sevindiyi bir tərəfdən də oğlunu yadına salıb bir kef oldu Analıq hər gün Fatmanın əlinə bir az yun verib inəyi otarmağa göndərirdi. Fatma axşama kimi inəyi otarır, analığı verdiyi yunu da didib əyrərdi. Bir gün yerə inəyi otardığı yerdə bərk yel əsd. Yel Fatmanın yumağını götürüb apardı. Fatma: "Ay yel baba, yumağımı aparma!" deyə-deyə yüyürdü. Yel baba yumağı aparıb bir evin bacasından içəri saldı. Fatma gəlib bu evin qapısını döyüdü. İçərədən bədhiybət bir qarı çıxıb dedi: "Abala, nə var? Nə istəyirsən?" Fatma dedi: "Qarı nənə, Yelbaba yumağımı sənin bacından içəri saldı. Gəlmişəm ki, onu verəsən." Qarı dedi: "Ağızım, gəlmərin başıma bax, sonra yumağını verim." Fatma razı oldu. İçəri girib gördü, qarının evi zirzibindən dolud. Od ikisi dedi: "Qarı nənə, süpürgəni ver, evini süpürüm." qara süpürgəni verdi. Fatma evi süpürüb tər təmiz elədi. Sonra da başladı qarının başına baxmağa. Gördü ki, bunun başı dolud ilan çayan. Baxdı ki, qarının başında bitlər var, tısbağa boyunda. Birələr var, qurbağa boyunda. Qarı dedi: "A qızım, de görüm sənin ananın başı qəşəngdir, yoxsa mənim? Mənim birələrim qəşəngdir, yoxsa onun?" Fatma dedi: "Ay nənə, nə? əlbəttə sənin başın qəşəngdir. Sənin bit birələrin də lap sərçə, bülbül kimi şeylərdir." Bu sözlər qarnın xoşuna gəldi. Oduki dedi: "Bala, burdan gedəndə qabağına 3 bulaq çıxacaq. Birinin suyu duman, süd kimi. O birininki qapqara şəvək kimi. Birinin də suyu qıpqırmızı lalə kimi. Ağ suda soyunub su çimərsə, qara sudan da saçına, qaşına, kirpiyinə çəkərsən. Qırmızı sudan da yanaqlarına, dodaqlarına çəkərsən. Sonra gedib qara inəyin bir boynuzuna yağ, birindən də bal əməcəksən." Fatma qarının yanından çıxıb gəldi, yolda Günçxan tərəfdə qabağına bir bulaq çıxdı. Suyu duman süd kimi. Gedib suda çimdi. Biraz gedib Günbatan tərəfdə də bir bulağa rast gəldi. Bu bulağın suyu da qapqara idi. Fatma bu su ilə başını yuyub biraz da qaşına, kirpiyinə çəkdi. Qırmızı sudan da biraz yanaqlarına, dodaqlarına çəkdi. Fatmanın gözəlliyi bir idi isə, indi oldu 1000. Fatma elə bir gözəl qız oldu ki, heç misli bərabəri olmadı. Aya dedi: "Sən çıxma, mən çıxacam." Günə dedi: "Sən çıxma, mən çıxacam." Yanaqlar qıpqırmızı alma kimi, dodaqları qaymaq, dişləri incə, gözü maral gözü. Nə deyim, bir baxan digərdi ki, bir də baxım. Fatma düz gəlib çıxdı qara inəyin yanına. Onun başını, gözünü sıxallayıb başladı buyunuzlarını əmməyə. Gördü ki, doğrudan da inəyin bir buyunuzundan yağ, birindən də bal gəlir. Fatma hər gün inəyin buyunuzlarını əmib elə kökəldi ki, lap balığa döndü. Fatmanın analığının bu işə həm paxıllığı tutdu, həm də mat qaldı ki, görən Fatma nəyilir ki, belə kökəlib qəşəngləşir. Od ki, səbətdən öz keçəl qızını da qoşdu Fatmanın yanına ki, o da nahra gedib qəşəngləşsin. İş belə gətirdi ki, yenə bək bir il qopdu. Putefətəyil də Keçəl Fatmanın yununu götürüb apardı. Yun gedib həmin qarının bacasından içəri düşdü. Keçəl Fatma yunun dalınca qaçaqaça -qaça gedib qarının evinə çıxdı. Qapını döyüb yununu istədi. Qarı qızı içəri çağıırıb dedi: "Ağızım, gəl başımı bitlə, sonra yununu verim." Qız qarının başına baxıb gördü ki, bit birəylən doludur. Tüpürüb geri çəkildi. Qarı dedi: "Ağızım, mənim başım təmizdir, yoxsa sənin ananın qız dedi Allah vurmuşdu səni başın ilan qurbağa ilə doludu əlbəttə anamın başı yaxşıdır qarı bir atdan yuxarı baxıb dedi Ağızım sən ki belə dedin ala yununu verirəm amma burdan gedəndə qabağına üç bulaq çıxacaq birinin suyu qara birinin suyu ağ o birininki də qırmızı sən əvvəlcə qara suya girib çımərsən sonra ağ su ilə başını yuyub bir az da qaşına kirpiyinə qırmızı sudan da alnına sürtsərsən sonra da qara inəyin döşlərinə mərsən Qız qarının yanından çıxıb yolda qara su ilə çimdi, ağ sudan qaşına, kirpiyinə çəkdi, qırmızı sudan da alnına sürtdü. Əvvəldən də bir şey olmayan keçəl Fatma dönüb oldu qaraqul. Hər yeri oldu qapqara kömür kimi. Bircə dişləri, gözləri ağarırdı. Kəçəl Fatmanın heç nədən xəbəri yox idi. Gəlib inəyin əmçeyinə ağzına salıb başladı sormaq. Gördü ki, ağzına irin gəlir. Tez başladı inəyin obri məməsini əmməyə, gördü ki, bundan da qan gəlir. Durub kör peşman evlərinə gəldi. Anası qızına baxan kimi əllərini iki dizinə vurub dedi: "Buy başıma gələnlər, ay qız sənə nə oldu ki, bu günə düşdün?" Qız başına gələni anasına söylədi. Daha işişdən keçmişdi. O gündən Kəçəl Fatmanı anası evdən heç yana buraxmadı. Amma Göçe Fatma hər gün inəyi aparıb otarar, özü də günü-gündən qəşənkləşirdi. Analıq gördü ki, Fatma inəyi otarmağa apardıqca yaxşılaşır. O da ki, bir gün bir az quru yoxa bişirib paltarının altından kürəklərinə qoydu. Əri evə gələndə yeri yıxılıb arxası üstə o üzə bu üzə çökürdü. Arvad tərpəndikcə yuxalar xırxaxırla qırılırdı. Arvad ufuldana ufuldana dedi: "A kişi, görürsənmi nə bəh azarlamışam. Ölürəm, mənə bir alaç." Kişi dedi: Arvad: Sənə dərmanın nədir di tapım? Arvad dedi: Mənim dərmanım qarı inəyin ətidir. Onu kəsib ətinə mənə yedirtsən, yaxşı olacam. Kişi əvvəlcə inəyi kəsmək istəmədi, amma arvad əl çəkmədi, kiç çəkmədi. Kişi axırda inəyi kəsdilər. Köçə Fatma gördü ki, inəyi kəsdilər, qaldı məttəl ki, indi nə yeyəcək, acından öləcək. Durub getdi, həmin qoca qarının yanına, əhvalatı ona söylədi. Qarı dedi: Qızım, ev yoxdur. Qoy inəyi kəssinlər. Sən onun ətinə yeməssən, qoy onlar yesinlər. Sonra Xalvətçi onun bütün sümüklərini torbaya yığıb gətirərsən mənim yanıma. Qorxma, qardaşın indidə xoruz cildinə düşəcək. Fatma qarının yanından gəlib o dediyi kimi elədi. İnəyin ətindən yemədi. Onsuz da analığı heç ona ət də vermədi. Bəli, Fatma inəyin sümüklərini, irili-xırdalı yığıb bir torbaya doldurduq, Xalvətçə düz gətirdi qarının evinə. Qarı içə bir quyu qazıb sümükləri basdırdı ora. Üstünü torpaqlayıb qıza dedi: əli kukhma bu sümüklərdən nə istəsən o saat hazır olacaq qız durub evlərinə gəldi bir iki gündən sonra padşahın böyük oğlunun toyuydu hamını çağırmışdılar fatmanın analığı da keçəl qızını geyindirib keçindirib toyə gedirdi göyçə fatmad analığına yalvarar yaxar elədi ki toyə onu da aparsınlar analığı qoymadı ki qoymadı dedi bircə sənin yerin əskiyi idi qaxla otur yerində onsuz da sənin paltarın nə gəzir ki geyinib gedəsən Analıq bir çanaq darını yerə töküb bir boş cam qoydu dedi. Mən gələnə kimi bu darını yığarsan çanağa, bu camı da göz yaşından doldurarsan. Əgər dediklərimi eləməsən va sənin gününə. Fatma qaldı mat məddəlkini eləsin. Analığı gedən kimi kör peşman daban alıb düz gəldi qarnın yanına, analığının tapşırdığı işləri söylədi. Qarı dedi: "Qızım, qorxma, bu işlər mənim əlimdə su içmə kimi bir şeydir." Qarı qıza bir çanaq darı verdi, bir camda duzlu şorso dedi Apar bu darını tök analığının dar çanağına duzlu suyla tök cama elə bilsin ki ağlayıbsan gözünün yaşıdır Qaldı yerə töklən darlara toyuq cücələri burax qoy darını dәнliyib qurtarsınlar Qarı bu sözləri qıza deyəndən sonra onu götürüb gəldiyi inəyin sümüyünü basırdığı yerə quyunun ağzını açıp dedi Ey qara inək səndən bir qəşəng paşahana libas bir də bir qızıl başmaq istəyirəm ki Fatma geyinib getsin toyə O saat bir də gördülər ki, bu şeylər hazır oldu. Qarı qıza bir torba kiçmiş, bir torbada da kül verib dedi. Qızım, bu paltarları, qızıl başmağı geyib torbaları da götürüb gedərsən toyə. Orda səni analığın tanımayacaq. Toyda səni də oynadacaqlar. Sən oynayanda cəmatın üstünə kiçmiş tökərsən, analığının üzünə kül. Sonra tez qayıdıb gəlirsən evə, paltarını soyunub oturarsan, Bəli, Fatma zər zibayla tikilmiş paltarı geyib, qızıl başmaq ayağına taxıb döndü Huri mələyə. Getdi toyə, hamı bu gözəllikdə qızı görüb mat qaldı. Fatma oyuya-oyuya adamların qabağına getdikcə, hamının qucağına kişmiş töküb analığının gözünə kül səpdi. Sonra toydan çıxıb tələsik qayıtdı evə. Yolda çaydan hoppanıb keçəndə başmağının bir tayı ayağından çıxıb düşdü suya. Tələsikliyindən başmağı qoyub qaşdı. Həmin gün demə paşahanın oğlu ova çıxıbmış. Qaydan baş yolda atını çayda sulamağa gətirdi. At dodağını suya vurub geri çəkildi. Padşahın oğlu əyilib suya baxdı, gördü ki, suda bir tay qızıl başmaq var, tez çıxarıb özüyünlə gətirdi. Bu tərəfdən də Fatma gəlib paltarını soyunub gizləndi. Analığı qaşqabaqlı gəldi evə. Fatma dedi: "Ana, bir söylə görüm, toyda nə oldu? Necə keçdi?" Arvad dedi: "Heç, nə olacaq? Bir qara günlünün biri oynayanda hamının qabağını kiçmiş tökdü, bizim qabağımıza kül atdı." Bunları burada qoyaq, görək padşahın oğlu başmağı nə elədi. Başmaq o qədər qəşəng idi ki, heç padşahın xəzinəsində də beləsi yox idi. Padşahın oğlu başmağı öz lələsinə verib dedi: "Apar bu başmağı şəhər-bəşər, kənd və kənd axtar. Hansı qızın ayağına olsa, gərək onu al." Lələ hər yeri gəzdirdi, bütün kəndləri, şəhərləri ələhvələ elədi, başmaq heç kimin ayağına olmadı. Axırda xəbər alırlar ki, bu başmağı ayağına taxmamış kim qaldı? Dedilər ki, bircə Fatma adlı bir yetim qız var, o qalıb. Gətirib başmağı Fatmanın ayağına geyindirdilər. Gördülər ki, elə bir başmaqçı özü əli ilə tikib düz qızın ayağına. O saat gedib paça oğluna xəbər apardılar ki, bəs belə-belə başmaq filan qızın ayağını oldu. Oğlan toy tədarükü görüb Fatmanı gəlin gətirmək üçün öz adamlarını göndərdi ki, qızın başını bəzəsinlər bu tərəfdən Fatmanın analığı paxıllığından az qaldı çatlasın odur ki Fatmanın əl ayağını kəndirdən bağlayıb sağdı təndirə üstünü döytdü öz qızı keçəl Fatmanı da bəzəndirib qoydu göyçək Fatmanın yerində Yengələr sağdışlar, solduşlar gəldilər ki, qızın başını bəzəyib gəlin aparsına gördülər ki, qız o qız deyil, dedilər. Ay balam, bu qız niyə belə qaralıb? Qızın anası isə deyib durdu ki, elə həmin göyçək Fatmadır. O günün altında durub gün qaraldı. Yengə tez başmağı gətirib qızın ayağına taxtı, gördü yox, olmadı. Öz Əruzun fikirləşdi ki, axı bu qız mən gördüyüm qız deyil. Bunu bəzəyib aparsaq, paşa oğlunun hədiyyəsidir. Elə bu fikirdə idi ki, gördü küçədən uşaqlar oxuyurlar. Gün çıx, gün çıx, kəhər atı min çıx, keçəl qızı evdə qoy, saçlı qızı götür qaç. Yengə qızın tez başına baxıb gördü qız qaş keçəldi. Tez durdu ki, gedib əhvalatı oğlana söyləsin. Birdən məhəllədə bir xoruz başladı bannamağa. Qoq quluqu, Fatma xanım təndirdə, əli ayağı kəndirdə. Yenqi gəlib tez təndirin ağzını açdı, gördü doğrudan ki Fatmanın əl ayağını kəndirlə bağlayıb təndirə salıblar. Qızı çıxardıb gətirdilər evə. 70 yerdən ona bəzək düzək verib, geyindirib, keçindirib apardılar padşahın oğluna. Həm toyda çalır, oyunun şadlıq eliyirdi, keçəl Fatmayla anası qanağlıyırdı. Arada bir müddət keçəndən sonra keçəl Fatmanın anası dedi: "A qızım, olun olub keçən keçib. Bir dur get gör bacın neyin edir?" Keçəl Fatma geyinib keçim getdi bacısının yanına. "Xoş be 15-dən sonra dedi. Ay bacı, yaman çimmək istəyirəm. Dur gedək dəriyə kənarında çimək." Göyçə Fatma bacısının xətrini sındırmayıb öz qızıl techtinini də götürüb getdi dəriyə kənarına. Keçəl qız dedi: "Abacı, əvvəlcə sən soyu, mən səni çimizdirim, sonra sən məni çimizdirərsən." Fatma sözə inanıb soyundu. Dəriyanın qırağında çimmək istəyəndə keçəl Fatma onu itəliyb suyun dərin yerinə saldı. Göyçə Fatma sudan çıxa bilmədi. Keçəl qız Fatmanın paltarını geyinib oğlanın evinə gəldi. Axşam oldu, qız üzgözlünün gizlədə gizlədə bir tər gecəni saldı. Yatmaq vaxtı gələndə olan gördü ki, Fatmanın saçı heç halına dəymir. Odur ki, dedi: "Ay Fatma, sənin saçın heç gözümə dəymir." Qız dedi: "Başımı yumuşam deyə yığıb bir yerə, sabah quruyar, yenə uzanar." Səhər açıldı, oğlan atına minib deryanın kənarı ilə gedirdi. Biz də gördük ki, bir balıqçı toru nə qədər çəkirsə sudan çıxara bilmir. Oğlan atdan düşüb balıqçıya kömək elədi. Bir təkər toru çəkib sudan çıxartdılar. Bir də gördülər ki, tora bir balıq düşüb, əjdaha boyunda. Tez balığın qarnını yardılar. Oğlan gördü ki, bu Budu göçə Fatma balğın qarnında. Tez qızı çıxarıb bir şey büküb evə gətirdi. Fatma başını gələn əhvala atı, başdan ayağa əhrinə danışdı. Oğlan o saat əmr elədi ki, bir dəli qatır gətirsinlər. Keçəl Fatmanı qatırın quyruğuna bağlayıb dağda daşda sürüdülər. Keçəl Fatmanın hər tikəsi bir dərədə qaldı. Sonra göçək Fatma ilə padşahın oğlu kif çəkib dövrən keçirdilər. Göytdən üç alma düşdü. Biri mənim, biri sənin, biri də nağıl söyləyənin. thank you <coughs>